28 may Respublikamızın 103. yaşı. Bizim dövlət olmaq günümüzdür. İstiqlal gününü, öz müstəqillik gününü, öz Respublika gününü qeyd edir. Onun hər gününü belə yazmaq, tədqiq etmək lazımdır. İlk dəfədir ki, belə deyək, zəfərlə qeyd edirik bu bayramı. Sevinci bir fərqlidir. Bu bir dönüş nöqtəsi olmalıdır. 23-ə qədər dövlət Azərbaycanı defakto olaraq tanıdı. Yəni bizim tariximizdə bunları unutmamalıyıq. Cümhuriyyətimizin bayramı mübarək olsun. Sponsorlar: Min Bərəkət, Halal Neymət, Z Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.